Amerikanın Arizona ştatının Tucson şəhərində yaşayan Brian ayağıyla döymə döyən və dünyada ilk tatu üzrə sertifikat almış şəxsi. 27 yaşlı gəncin doğuşdan əlləri yoxdur, lakin bu onda heç bir ruh düşkünlüyü yaratmayıb. O, tatu sənətinin bütün özəlliklərinə yiyələnib. Qollarının olmamağı Brian'a normal həyat tərzi yaşamağa heç bir mane törətmir. O, gündəlik işlərini icra etməklə yanaşı, avtomobildə idarə edir.